Artıq bir neçə gündür Sumqayıtda 2 aylıq uşağın oğurlanması faktını diqqətdə saxlayırıq. Hadisə ilə bağlı bir sıra ehtimallar var idi. Onlardan biri isə ananın öz uşağını satması ilə bağlı versiyaydı. Yeni bir xəbər yoxdur, amma bugün həmkarım Ləman Sumqayıtda övladı oğurlanan ananı axtarıb tapıb. Qaranlıq olan bir sıra sualları aydınlatmaq istəyib, qadın da verilən suallardan qaçmayıb. Hansı ana balasını verər qurban olur? Əziyyətlə ona Allahım mənə verdi. Bu gün mənə şükür. Əziyyətlə verdi. Yalvarıram. Ayağımızın altında ölürüm. Mən də anayam. Nə olar? Yazığımız gəlsin. Kimin əlindədir görmən, baxın. Nəninizi boş qalıb. Nə olar? Nəninizi boş qalıb. Qurban olur. Yatamıram olsun. Butulkasında necə suyu vardı. Butulkası boş qaldı. Xanım, çöməyin, nə olar? İndi siz ananın Ləmanla söhbətindən, daha doğrusu fəryadından kiçik bir hissəni gördünüz, amma araşdırmamız davam edir. Sabah efirə təqdim olunacaq reportajımızda çox maraqlı məqamlar var.